xeyli vaxtdır ölkədə iqtidarlı müxalifətli, hamı İlham Əliyevi sanki axtarır. Proqramın əvvəlində də dediyim kimi, hökumətin iclaslarını Novruz Məmmədov aparır. Mən bilmirəm, o həmin iclaslarda nə danışır, nədən danışır, hansı mövzu ətrafında necə anlaşıqlı danışa bilir, izah edə bilir, amma dəxli yoxdur. Amma hətta yapın yaltaqlıq ünvanı və trendi də dəyişib, indi Mehriban Əliyevaya tərəf yönəlib, Hacı Əbdüldən tutmuş, Əli Əhmədova qədər də hər kəs Mehriban Əliyevanın təbliğatı ilə məşğuldur. Elə bil, rəsmən belə bir kampaniya aparırlar ki, Mehriban Əliyeva hakimiyyətə gəlməlidir. Mən üçün açığı çox qaranlıqdır. Mən bilmirəm ki, bu adamlar niyə İlham Əliyevdən beziblər, niyə istəyirlər ki, özləri, yəni bu hökumətdə olan adamlar, niyə istəyirlər ki, Mehriban Əliyeva hakimiyyətə gəlsin və İlham Əliyev prezidentlikdən geçsin. Nə baş verir sizcə oralarda, Əli bəy? Çox sağ olun, Qənimət bəy. Əlbəttə ki, azad mətbuatın borcudur. Bu məsələləri araşdırsın. Bizim də müxalifət kimi borcumuzdur hökumətdən vaxtaşırı onun məsuliyyətini ona xatırlatmaq. Azərbaycan hakimiyyəti hal-hazırda dediyiniz məsələdə özünü çox məsuliyyətsiz aparır. Çox məsuliyyətsiz. Faktiki olaraq xalqı qoyublar bir kənara, xalqla hesablaşmırlar. Deməli, hakimiyyətin ötürülməsi varsa da, yoxdursa da, bu məsələ həll olunur 3-5 nəfərlik ailə çevrəsində. Nə parlament bu prosesdə iştirak etmir, nə Yeni Azərbaycan Partiyası bu prosesdə iştirak etmir, nə hökumət üzvlərinə bu barədə məlumat verilmir. Baxın, nə qədər qeyri-legitim və xalqdan qopmuş, heç bir nümayəndəlik, təmsilçilik hüququ olmayan bir hakimiyyət var. Dediyim strukturlar belə, yəni hətta iqtidarı təmsil edən strukturlar, institutlar belə bu prosesdən kənardadırlar. Onlar da bizim kimi oradan buradan xəbər toplayırlar ki, nə baş verir? İlham Əliyev hər hansı səbəbdən çəkilirmi? Niyə çəkilir? Niyə yoxdur? Niyə öz işinin öhdəsindən gəlmir? Niyə görə artıq onu əvəz eləmək fikrinə düşüblər? Bu məsələdə inanın ki, hökumət mənsublarının da 99%-i bizim kimi məlumatsızlar. Ona görə də mən birinci bu sualınızla əlaqədar olaraq hökumətə müraciət edirəm ki, bu Azərbaycan xalqının saymamazlığından əlavə həm də qanun pozuntusudur ki, ölkənin kim tərəfindən və necə idarə olunması ilə bağlı ictimaiyyətə heç bir məlumat verilmir. Bəli, biz də bunu görürük ki, olduqca mühüm hadisələr baş verir. O mühüm hadisələrlə bağlı dövlət başçısı tərəfindən heç bir açıqlamalar verilmir, tədbirlər görülmür. Faktiki dövlət başçısı öz vəzifəsini yerinə yetirmir. Mən dəqiq bilmirəm səbəbini. Əlbəttə, mən də bir çox şeylər eşidirəm. Amma hələlik onlar təsdiqlənmədikcə mənim üçün şaya olaraq qalır və mən özümə icazə vermirəm ki, eşitdiyim şayələri və yaxud sübut eləyə bilməyəcəyim məlumatları indi buradan ictimaiyyətlə paylaşım. Amma bir şey ortadadır, faktdır. Nəsə baş verir, hökumət krizisi var və hal-hazırki hakimiyyət bu hökumət krizisini ən pis formada idarə edir. Bilirsiniz, Qənimət bəy, müasir dünyada hökumətlərin, hətta təkcə hökumətlərin yox, bankların belə, böyük holdinglərin belə krizis, böhran məqamında necə idarə olunması ən mühüm kriteriyalardan biri kimi qiymətləndirilir və hətta, məsələn, Avropa Birliyi öz bankları üçün vaxtaşırı belə stres testlər keçirdir ki, krizis olacağı təqdirdə banklar necə idarə olunacaq? Baxın, Azərbaycan hakimiyyəti bu krizisdə qətiyyən intellektual idarə etməyə nümayiş etdirmir. Cəmiyyət tələb eləyir, cəmiyyət bu qeyri-müəyyənlikdən məyus və şikayətçidir. İnsanlar qeyri-müəyyənliyin içində qalıblar. Biz savaş içində olan bir ölkəyik. Torpaqlarımızın böyük bir hissəsi düşmən tapdağı altındadır. İşğalçı günü-gündən bizə meydan oxuyur. Və belə bir vaxtda biz bilmirik ki, ölkəni kim idarə edir və necə idarə edir və hansı mandatla idarə edir. Bizim bundan xəbərimiz yoxdur və ona görə də mən Azərbaycan hakimiyyətindən tələb edirəm ki, bu barədə izahat versin. İlham Əliyev çıxıb özü təsdiq eləsin ki, yaxşı biz, qanunu qanunsuz, amma ölkəni o idarə edir. Çıxıb xalqın qarşısına bunu təsdiq etməlidir. Yoxsa ki, burada deməli mətbuat, müxalifət
məsələ qaldırır. Hökumətin məmurları, təmsilçiləri nə edir? Biz deyirik İlham Əliyev hanı, onlar çıxıb Mehriban Əliyeva tərifləyirlər. Əksinə şübhəni biraz artırırlar. Şübhəni biraz da artırırlar. Bax bunu mən qəsd edərək xüsusi olaraq dedim ki, böhranın idarə olunması sıfır səviyyəsindədir. Əksinə özləri bəlkə də bilərəkdən olmuş olsa yenə bunun bir mənası olacaq. O bir neçə gündən sonra bilinəcək. Amma bilməyərəkdən bunu bu şəkildə təqdimat verib cəmiyyətdə qeyri-müəyyənliyi, ajiyatajı yaradırlarsa, deməli ki, bu komanda ikiyə layiq bir komandadır. Bunlar ictimai rəylə işləyə bilmirlər, xalqla səmimi ola bilmirlər, xalqın qarşısına cavabdeh ola bilmirlər. Ona görə də konstitusion vəzifəsini yerinə yetirib İlham Əliyev ya vəzifəsini icra etdiyini bəyan etməlidir, göstərməlidir, yaxud da niyə görə etmədiyini, edə bilmədiyini xalqa izahat verməlidir.